Yuxuda qartal görmək yaxşı və yaxşı vəziyyətlərə işarədir. Yuxu sahibinin həyatının uğur, xoşbəxtlik və sülhlə dolu olması xüsusilə yozulur. Yuxuların başqa yozumlarına görə insanın yüksək maddi qazanc əldə edəcəyinə, varlı olacağına və yaxşı həyat sürəcəyinə işarə edir. Onu da demək lazımdır ki, yuxuda qartal görmək bəxtdən yozulur. Yuxu sahibinin sərvətinin həm evlilikdə, həm də işdə açılacağı ifadə edilir. Yuxuda qartal görmək haqqında aşağıda izahlı qeyd olunub. Yuxunuza uyğun başlıqlar tapıb yuxuda qartal görmək haqqında yuxunuzu yoza bilərsiniz. Yuxuda qartal bəsləmək yuxu sahibinin gözlərini dik tutması deməkdir. Məqsədlərinin yüksək olduğuna və ən qısa zamanda bu hədəflərə çatacağına işarədir. Müəyyən bir müddət ərzində bəzi sıxıntılar yaşasa belə, xüsusilə iş həyatında istədiyi səviyyəyə çatacağına işarə edir. Daha yaxşı gəlir əldə edəcəyinə və bu gəlir sayəsində həyatı boyu maddi sıxıntı yaşamayacağına işarə edir. Yuxuda qartal tutmaq, yuxu görənin xoş hadisələrlə qarşılaşacağına və müjdə alacağına yozulur. Eyni zamanda insanın çox istedadlı və lazımlı olmasından və bu bacarıqlardan istifadə edərək mühüm rekord qıracağından yozulur. Uğurlu bir iş həyata keçirəcəyinizə, şöhrət və reputasiya qazanacağınıza, əhəmiyyətli maliyyə qazancları qazanacağınıza işarə edir. Yuxuda qartal tutmaq insanın çox yaxşı bir hadisəyə qarşılaşacağına və özünü mənəvi cəhətdən çox yaxşı hiss edəcəyinə işarədir. İnsanın tam olaraq istədiyini və axtardığını tapdığına və bu mərhələdən sonra insanın üzünün daha da gülümsəyəcəyinə işarə edir. İnsanın iş məsələlərində heç bir çətinliklə qarşılaşmadan çox yaxşı bir yerə gələcəyinə də işarə edir. Həmin şəxsin yüksək vəzifələrə yüksələn insanlarla birlikdə hərəkət edəcəyinə də yozulur. Yuxuda qartal tutmağın başqa bir təsviri insanın bir mövzuda rekord qıracağına işarədir. İstedadlarınızla ön plana çıxacağınızın göstəricisidir. İnsanın bütün lazımsız işlərdən qurtulacağına işarədir və insanın parlaq bir dövrə girəcəyinə işarədir. Yuxuda qartal balası görmək yuxu sahibi üçün mühüm bir tali ilə qarşılaşacağınıza işarədir. Həm də uzun müddətdən sonra yenidən gülümsəyəcəyinizə, ailənizlə problemlərinizə son qoyacağınıza, həyatınız boyu xoşbəxt bir həyat sürəcəyinizə işarədir. Yuxuda qartal balası görmək yaxın gələcəkdə insanın başına bəxt gələcəyinə işarə edir. Eyni zamanda yuxuda qartal balası görmək uzun müddətdən sonra yenidən gülümsəyəcək, xoşbəxt olacaq, ailənizlə barışıb rahat yaşayacağınıza işarədir. Gözəl, bərəkətli və dinç günlərin yaxınlaşdığını göstərir. Yuxuda uçan qartal görmək, yuxu görənin həmişə xəyallarının arxasınca qaçacağına işarədir. Xəyallarının geniş olacağına və bundan heç vaxt vaz keçməyəcəyinə işarədir. İş həyatında çox çalışacağına və çox mübarizə aparacağına və yaxşı gəlir əldə edəcəyinə də işarə edir. Bu gəlirlə ailəsi ilə birlikdə yaxşı bir həyat sürəcəyindən və dinç bir həyat sürəcəyindən yozulur.